وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ إِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم أنفعني بما علمتني وعلمني ما ينفعني وزدني علما. Birinci qardaşlarım, ilk növbədə özümə, sonra sizin hər birinizə Allah Subhanahu Taala'dan haqq təqvası ilə qorxmağı nəsə edirəm. Həqiqətən də uca böyük olan Allah Subhanahu Taala öz mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Allah Subhanahu Taala'dan qorxmaq isə Allah Taala'nın bizə əmr etdiklərini yerinə yetirmək və bizə qadağan etdiyi şeylərdən çəkinməklə hər bir kəs bu sifətə nail ola bilər. Və Allah Subhanahu Taala təqva əhlini, yəni Allahdan qorxanları Qurani-Kərimdə bir çox müjdələrlə müjdələmişdir. Allah Subhanahu Taala'nın ən böyük vədi müttəqilərə, yəni Allahdan qorxanlara cənnətdir. Necə ki Allah Taala buyurur ki, həqiqətən müttəqilər cənnətdədirlər. Həmçinin Allah Taala buyurur ki, əgər Allahdan qorxsanız, Allah Subhanahu Taala sizlərə bilmədiklərinizi öyrədər. Həmçinin Allah Taala buyurur ki, əgər Allahdan qorxsanız, Allah Subhanahu Taala sizlərə haqla haqqı, yəni doğru ilə yalanı ayırd edən bir nur verə, bununla sizin günahlarınızın üstünü örtüb sizləri bağışlayar. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də ümmətinə daima təqva əhli ilə bir yerdə oturub durmağa əmr edər. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o kəslərlə oturub durun ki, onlar sizə daima Allahı xatırlasınlar. Daima ölümü xatırlasınlar. Nəsihət istədikdə isə sizə gözəl nəsihət versinlər. Və Rasulullah sallallahu əleyhi və səlləm buyurardı ki, qoy yeməyini belə hətta Allahdan qorxan, yəni təqva əhli yesin. Allah Subhanahu Taala Qurani-Kərimdə möminlərə tələsməyə əmr edir. Əgər bir işdə alimlər deyir ki, əmr varsa, deməli o işin nə qədər mühüm olduğunu bizlərə göstərir. Allah Subhanahu Taala buyurur ki, tələsin. Genişliyi göylər və yer üzü qədər olan və müttəqilərdən ötürü hazırlanmış cənnəti girmək üçün tələsin, Allah Taala buyurur. Tələsmək isə mühüm olan bir şeydə olur. Necə ki, Allah Subhanahu Taala Cümə surəsində cüməyə tələsməyi də bütün alış-verişi, ticarəti buraxaraq cüməyə tələsməyi bizlərə əmr edir. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Allah Subhanahu Taala'nın malı bahalıdır. Allahın malı isə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, cənnətdir. O cənnəti qazanmaq üçün hər bir müsəlman tələsməlidir. Qardaşlar, vallahi bizim vaxtımız çox məhduddur, çox azdır vaxtımız. Vaxtımız yoxdur ki, biz boş-boş şeylərə sərf edək. Boş-boş çayxanalarda oturaraq saatlarla vaxt israf etməyə vaxtımız yoxdur. Çünki ölüm bir gün gəlib bizim xırtdəyimizdən yapışacaqdır. Onda düşünəcəksən ki, ya Rabbim, qaytar məni bu dünyaya, yaxşı işlərimin sayını artırım, o zay etdiyim o vaxtı xeyirlə keçirdim. Amma onda artıq gec olacaq. Ona görə də Allah Taala bizlərə əmr edir ki, tələsin. Tələsin o cənnətə ki, onun genişliyi göylər və yer üzü qədərdir. Tələsmək də isə mömin bir-biri ilə yarışmalıdırlar. Yaxşı işlərin sayını artırmaqda, xeyirli işlərdə bir-biri ilə yarışmalıdırlar. Ona görə sələflər deyərdilər ki, əgər kimsə səninlə dünya işlərində yarışırsa, var, dövlət, pul çoxalmaqda, sən deyir, onunla deyir, axirət işlərində yarış. Dünya işlərində isə onu boş bıraq, deyir. Və bilin ki, qardaşlar, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allah Taala bu ümmətə rəhmət olaraq göndərib. O Peyğəmbər sallallahu əleyhi və səlləm ki, bu ümmət üçün bütün çətinliklərə qatlaşdı. Rasulullah sallallahu əleyhi və səlləmi təhqir etdilər. Peyğəmbər sallallahu əleyhi və səlləmi vurdular da. Peyğəmbər sallallahu əleyhi və səlləm üzünü də qızdılar, dişini də sındırdılar. Namaz qıldığı vaxt belinə dəvənin iç halatını da atdılar. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm yenə bunlara baxmayaraq əllərini qaldırardı, Allah Taala'ya dua edərdi ki, ümmətim ya Rəbbi, mənim ümmətimi qoru. Allah Taala Cəbrail əleyhissalamı nazil edir, deyir, ged ona dinən ki, mən qiyamət günü səni ümmətinə görə peşman etməyəcəm. Ümmətinə görə səni peşman etməyəcəm, deyir sana. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mənimlə sizin misalınız cəhənnəmin ağzında oturan bir nəfərə bənzəyir. Sizlər deyir, o gecə vaxtı o kəpən pərvanələr necə ki, o işığa gəlirlər, özlərini vururlar lampıçıqaya, işığa. Sizlər deyir, elənsə cəhənnəmə gedib girmək istəyirsiniz,
mən cəhənnəmin ağzında oturmuşam, sizləri çəkirəm kənara. Siz yenə də gəlirsiniz girməyə, mən də sizləri çəkirəm deyir kənara deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm ümməti üçün bu idi. Cənnətə gedən bütün qapıları bizlərə göstərdi. Cəhənnəmə aparan bütün qapıları göstərdi ki, bir nəfər də olsun ümmətindən o cəhənnəmə girməsin. O cəhənnəmə girməsin ümmətindən bir nəfər də. Hansı dində, hansı inkişaf etmiş bir ölkələrdə ayaq yolunun mədəniyyətini öyrədirlər? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizə ayaq yolunun mədəniyyətini də öyrədir. Necə girmək, necə çıxmaq, necə oturmaq, necə yuyunmaq, hansı əllə yuyunmaq, hamısını bizə öyrədir Peyğəmbər sallallahu əleyhi və səlləm. Və bilin ki, Rasulullah sallallahu əleyhi və səlləmin bütün həyatı bizim üçün nümunədir. Peyğəmbər sallallahu əleyhi və səlləmin dediyi hər bir kəlmələr bizim üçün nümunədir. Peyğəmbər sallallahu əleyhi və səlləmin dediyi, etdiyi əməllər bizim üçün nədir? Örnəkdir və nümunədir. Biz onları götürüb mütləq nə etməliyik, yerinə yetirməliyik. Bu günləri qısa da olsa Peyğəmbər sallallahu əleyhi və səlləmin bir nəsihəti barəsində sizə danışmaq istərdim. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahdan deyir qorxun. Allahdan qorxun və Allah Subhanahu taalaya onu görür kimi deyir ibadət edin. Bilin ki, siz Allah Taalanı görməsəniz də Allah Taala sizləri görür deyir. Və yenə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, ikinci nəsihətin deyir özünüzü ölülərdən hesab edin deyir. Üçüncü Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, məzluma zülm etməyin, çünki məzlumla onun duasına cavab veriləndir Peyğəmbər sallallahu əleyhi və səlləm. Birinci nəsihəti Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Subhanahu taalaya onu görür kimi ibadət edin. Əgər bir insan, bir müsəlman Allah Subhanahu taalaya onu görür kimi ibadət etsə, o namazında başqa şeylər haqqında, namazdan kənar olan şeylər haqqında düşünərmi heç? Bu qeyri-mümkündür. Əgər bir insan namazında yalnız və yalnız Rəbbini düşünsə, o namazında ticarətindən, kimə borc vermişəm, kimdən borc almalıyam, hara getməliyəm, hardan gəlməliyəm, bu şeylər haqqında düşünərmi heç bir zaman? İçim mən qaşıq olmaqla, bu günləri əksəriyyətimiz elə bir tərzi namaz qılırıq ki, namazın içərisində namazdan başqa hər bir şey haqqında düşünürük. Namazın içərisində namazdan başqa hər şey haqqında düşünürük. Bir də ayırırıq ki, artıq təşəhhüddəyik və indi salamları verəcəyik. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir insan namaz qılanda ona namazının 9-da 1-i, 8-də 1-i, 7-də 1-i, 6-da bu cürlə Peyğəmbər sallallahu əleyhi və səlləm salalayır ta ki, bir hissəsinin savabı çatana qədər Rəbbinə ibadət edəcək. Onun savabı çatacaq ona. Bütün namazı qılacaqsan, hansısa hissəsini düşünərək qılacaqsansa, o hissəsinin savabını alacaqsan. Qalanları hamısı sənə nə olacaq? Yalnız əyilib durmaq sənə qalacaq. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Subhanahu taala ibadət edin ki, sanki deyir, onu görür kimidir, ona ibadət edindir. Bir nəfər daima namaz qıldığı libasında namaz vaxtı çatanda qulluqçusuna deyir ki, mənə paltarı gətirin, o ilə namaz qılacaq. Qulluqçu ev axtarır, paltarını tapa bilmir. Bu məcbur olur, başqa paltar giyinir, o ilə durur namazı qılır. Namazı qurtaran kimi qulluqçusuna deyir ki, yadıma düşdü, deyir. Filan yerdə deyir, gətir mənim paltarımı. Qulluqçu deyir ki, hardan deyir, yadıma düşdü. Deyir, namazda deyir, yadıma düşdü, deyir. O da deyir ki, onda deyir, sən namaz qılmırdın, deyir. Sən deyir, paltarı axtarırdın, deyir, orada deyir. Allaha and olsun deyirəm. Allah Subhanahu taalaya kim ki Allah Subhanahu taalanı görür kimi ibadət etsə, o insan ömrü boyu namazında paltar axtarmaz və yaxud da başqa şeylərini axtarmaz. Əli radiyallahu anhu idi ki, ayağını nizə batanda demədi ki, gəlin belə çıxarın. Dedi ki, qoy namaz qılın, ondan sonra nə edin? Çıxarın nizəni. Niyə görə? Çünki namazında o qədər quşulu idi. Ömər radiyallahu anhu idi ki, namazı duranda quş elə zənn edərdi ki, heykəldir, gəlib qonardı üstünə. Gəlib qonardı üstünə namaz vaxtı. Elə zənn edərdi ki, heykəldir. Namazlarında o cünə müti idilər, müti idilər. Allah Subhanahu taalaya o cünə xuşu ilə qorxaraq Allah taalaya ibadət edirdilər. Hər birimiz Allah Subhanahu taalaya onu elə bir tərzdə ibadət etməliyik ki, sanki Allah Subhanahu taalanı görür kimi ibadət etməliyik. O Əli radiyallahu anhu idi ki, o sahabələr idi ki, namazdan qabaq dəstəmaz aldıqları zaman rəngləri dəyişərdi. Hətta soruşurdular ki, nə olub sənə rəngin saralıb? Deyir, Osmanlı, mən bilirəm axı, mən indi gedib kimin qarşısında duracaq? Kimə gedib ibadə edəcəm? Uca və böyük Allah Subhanahu taalanın qarşısında duracaq. Rəbbimin qarşısında duracaq, ona ibadə edəcəm. Təsəvvür edin ki,
əgər bu günləri bizdən kimisə müdür yanına çağırırsa, səhər tezdən ən gözəl libasımızı giyinəcək. Saçımızı evdən çıxanda 10 dəfə darayacaq. Üstümüzə bəlkə də bir 10 dənə ətir vuracaq ki, üstümüzdən pis iy gəlməsin. Dişlərimizi təmizləyəcək ki, ağzımızdan birdən pis iy gələ. Müdür xoşu gəlməz. Yaxşı. Bəs Rəbbimizin qarşısında duranda biz o tərzdəmi dururuq? O cür nəmi dururuq? Ən gözəl paltarda mı dururuq? Ağzımızı təmizləyib mi dururuq misvaqla? Yox, yadımıza düşmür. Misvaq namazdan sonra yada düşür. Namazdan sonra çıxardır, başlayır dişimizi təmizləməyə. Saç dağını, naskilərdən iy gəlir, biabırçı gündə. Amma Allah subhanahu ta'ala cəmildir. Ən gözəlinə layiqdir ki, onun üçün ən gözəli edilsin. Sələflər, biri o qədər ibadət edərdi ki, o qədər ibadətlə məşğul olardı ki, hətta ona deyərdilər ki, biraz öz nəfsinə istirahat ver, bu qədər ibadət etmək olmaz. Biraz rahatçılıq ver nəfsinə. O da deyərdi ki, subhanallah, mən bütün bu ibadətləri öz nəfsimin rahatçılığı üçün etmirəm, deyir. Bütün bunları onun üçün edirəm, rahatçılığım üçün edirəm. Bir nəfər qadın köləsi olur, ibadət edən bir qadın olur, onu satır başqasına. Başqasına satır, gecə vaxtı gəldiyi zaman qadın durur, başlayır qışqırmağa, əs-salət, əs-salət, namaz, namaz. Ağası, təzə ağası yuxudan diksinir, yatağından durur ayağa, deyir, nə olur? Sübh namazı girib, deyir, fəcr girib. Qadın baxır təəccüblənir, deyir ki, subhanallah, siz deyir, bir fərzlərdən başqa namaz qılmırsınız. Bir ancaq fərzləri qılırsınız. Qayıdır ağasının yanına, o birinci ağasının yanına, deyir, sən mənə zülüm etmisən. Sən məni deyir, elə kimsələrə satmısan ki, onlar fərzdən başqa namaz qılmırlar, deyir. Mömin bütün bu sünnətləri yerinə yetirməlidir ki, o fərz namazını qıldığı zaman Allah subhanahu taalaya elə ibadə edir ki, Allahı görürsün. O sünnətlər, o nafilələr sənə o ibadəti, fərzi mükəmməl şəkildə yerinə yetirmək üçün yardım edəcək. Baxın, Allah subhanahu taalaya elə ibadə etmək ki, sanki onu görür ki. Lakin sən onu görməsən də, bilginən ki, Allah subhanahu taala səni görür, sənin bütün işlərindən xəbərdardır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlman namaza durduğu zaman təkbiratul ihram, Allahu əkbər. Namaza durdu, deyir, Allah Taala deyir, onun üzünə baxır, deyir. Allah Taala deyir, onun üzünə baxır, deyir. Lakin müsəlman insan namazda artıq əsli hərəkətlər etdiyi zaman Allah Taala deyir, ondan üz döndərir, deyir. İnsan düşünsə ki, mən namaza durduğum zaman Rəbbimin hüzurunda durmuşam. Allah Taala mənə baxır, Allah and olsun ki, yəqin ki, inşallah ki, biz namazlarımızda başqa şeylər haqqında heç vaxt düşünmərik. Yalnız və yalnız namazımız haqqında düşünərik. Yalnız və yalnız namazda olan o sözlərin mənasını düşünərik. O cürə namaz qılmaraq ki, təki qılın bu 5 dənə, 5 dənə qıldım qutardı. Bugünlük qutardı, sabahları başlayacağım. Yəni. Öyle olmaz, Allah qorusun. Gözəl bir təzdə namazları nə etmək lazımdır, yerinə getirmək lazımdır. Ən gözəl şəkildə giyinməlisən, durmalısan Rəbbinin qarşısında. Düşünmə ki, bunlar sünnətdir, bunları elə əyib yox. Peyğəmbər əsasən qılır da, qılmayıb da. Bu nafilələrdir. Peyğəmbər əsasən onsuz da bunu qılmayıb, səfərdə qılardı və yaxud da burada qılmayıb. Əksinə, gündəlik 12 dənə sünnətləri qılmaq. Zöhürdən qabaq 4-2-2, zöhürdən sonra 4-2-2 qılmaq, əsr namazını öncə 4 dənə qılmaq, 2-2 nafilə. Peyğəmbər əsasən bunlar hamısını yerinə yetirir. Rasulullah əsasən hədisi var, deyib, kimdir zöhürdən qabaq 4 dənə, zöhürdən sonra 4 dənə qılarsa, Allah Taala deyir, onun cənnəti deyir, halal edər, deyir. Kimdir əsrdən qabaq 4 dənə nafilə qılarsa, Allah Taala deyir, onun cəhənnəmi deyir, haram edər ona, deyir. Məğribdən qabaq olan 2 rükət sünnət. Nafilə, hansı ki sahabələdir ki, azan verilən kimi biz qasarda dirəklərin yanındadır. Dərhal deyənardıq deyib namazlarımızı qılan. Sahabələr ayırmırdılar, bu müstəhəbdir, bu sünnətdir, bu fərzdir, bu vacibdir. Əmir gəlibsə, dərhal onu edərdilər, yerinə yetirərdilər. İkinci, Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, özünüzü deyir, ölülərdən hesab edin, bu andan. Bu saniyədən, bu dəqiqədən bunu eşitdiyiniz zaman, özünü hər bir kəs ölülərdən hesab etməlidir. Onsuz da öləcək. Gezi və tezi var. Ölüm elə bir haldır ki,
bütün dinlərdə, bütün məzhəblərdə, təriqətlərdə, kafiri, mömini, müsəlmana, hər bir kəs bilir ki, öləcək. Bunu heç kəs danmır. Lakin, dünya o belə başımızı qatıb ki, uşaqlar, övladlar, evlənmək, dünya irəli getmək, biznes, idman, ticarət başımızı o qədər qatıb ki, yanımızda qohum, əqraba, dost, yoldaş, qardaş o qədər dünyasını dəyişir ki, elə bilir ki, elə ölüm olaraq aiddir, mənə adiyyatı yoxdur. Mənim 35 yaşım var, 40 yaşım var, 31 yaşım var. Ölüm mənim yanımdan keçəcək, heç mənə adiyyat olmayacaq, mənə toxunmayacaq ölüm. Əksinə, vaydir o kimsənin halına ki, cavandır, 5 günlük dünyadır deyib kef damaq sərsində yaşayır. Ondan da deyir, vay o adamın halına ki, o insan saçı saqqalı ağarıb, lakin hələ Rəbbinə bir dəfə də ömründə səcdə etməyib, Allahın qarşısında bir dəfə də əyilməyib. Mömin bu sözü eşitdiyi zaman özünü ölülərdən hesab etməlidir. Ən xeyirli insanlar adlandırır Peyğəmbər s.ə.v. o kəsləri ki, onlar ölüm üçün hazırlaşırlar. Ölüm üçün hazırlaşırlar. Yaxşı işlərin sayını çoxaldır. Çox təəssüf ki, görürsən ki, qəbirsanlığa gedəndə də elə gülüş üzümüzdən əskik olmur. Qəbirsanlıqda da gülürük. Hərdən, demirəm hər gün, həftədə bir dəfə yox, ayda, ildə bir dəfə elə bir dənə qəbirsanlığın bu qapısından gir tək özün, obru qapısından bir dənə çıx, düşünə-düşünə oradan keç, bəs eləyəcək sənə. Yediklərin hamısı gələcək ağızda. Bunlar hamısı Peyğəmbər s.ə.v. niyə deyib, gedin ziyarət edin qəbirsanlıqları? Ölümü xatırladır insana. İnsan bir anlıq düşünür ki, Subhanallah, keçən cümə nə qədər mənim ətrafımda mənim qardaşlarım var idi ki, mənimlə bir yerdə yanmışlar namazda. Qohumum, yoldaşım, dostum, qonşum. Amma indi o insan yoxdur, torpağın altındadır, mən isə üstü ilə yeriyirəm. Sabahları mən olacam torpağın altında, mənim üstümlə yeriyəcəklər. Mənim üstümlə yeriyəcəklər. Topların, tüfənglərin, dağda bilmədiyi qalalar, qoşunların, dəstələrin girə bilmədiyi qalalar var. Ölüm mələyən zoru girəcək, rahatçılıqla. Girib götürəcək, sənə aparacaq. Nə qədər tarixdə patşaqlar olub ki, insanlar onların qarşısına girəndə əyilib başları yerə dəyərdi qorxularından, onların üzərinə baxmazdı. Heç bir qalmayıb, hamısı ölüb. Ona görə də Allah bilir, bu qəbirsanlıqda qazılan qəbir içimizdən kimindir? Hansına qismət olacaq? Allah bilir, o dükanda çatılan sonuncu o kəfən hansımızındır? Allah bilir onu. Ona görə də bu ölüm gəlməmişdən qabaq hər bir müsəlman özünü ölülərdən hesab etməlidir ki, hazırlaşmalıdır ona. Həmçin, qardaşlar, Peyğəmbər s.ə.v-in üçüncü nəsiyyəti Rasulullah s.ə.v buyurur ki, məzluma deyir, zülüm etmə. Həqiqətən də məzlumun duasına deyir, cavab veriləndir. Müsəlman heç bir kəsə zülüm etməlidir. Müsəlman o kəsdir ki, onun əlindən və dilindən ətrafda olan insanlar əziyyət çəkmirlər. Dostun, yoldaşın, qonşun, qohumun, qardaşlar, bunlar əziyyət çəkməməlidir. Peyğəmbər s.ə.v sözdür, müsəlman o kəsdir ki, onun dilindən, əlindən insanlar əziyyət çəkməz. Sən zülüm edirsən, qeybət etmirsən, haqqına girmirsən, nəmmamlıq eləmirsən, böhtən atmırsan, dalıcan paxıllıq eləmirsən malına, mülkünə, ailəsinə, özünə, elminə, varına, dövlətinə, hər bir şeyinə paxıllıq eləmirsən, qardaşa zülüm etmirsən, haqqını taxtalamırsan, gedmirsən, uzanmırsan, evdə isti yorğan döşədi, yatırsan. Amma o qardaş yatmıyor. Gecə oyaqdır, əllərini qaldırıb Allah Taalaya dua eləyir. Allah Taala da yatmıyor. Çünki hər yer qayyumdur. Peyğəmbər s.ə.v. qüdsəzində buyurur, deyir ki, məzlum dua etdiyi Allah Taalaya, Allah Taala deyir ki, mən səni eşitdim. Sənə cavab verəcəm. Mütləq deyir, sənə cavab verəcəm. Sən yatmırsan evdə, zülüm də etmirsən insana. Amma o əllərini qaldırıb Allah Taalaya dua edir gecə vaxtı. Əgər sənin qəlbində iman varsa, qorxu varsa, Allah qorxusu, sən o günü yata bilməyəcəksən, durub gedəcəksən, qardaşından halılıq istəyəcəksən. Çünki onun haqqını tapdalamsan, ona görə. Kimisə elminə görə, o sələflərdə bir dənə gözəl bir söz var, deyir, milçək kimi olma, hansı ki daima ancaq pis şeylərin üstünə qonur. Ətrafda bu qədər gözəlliklər ola ola. Milçək də bir sizdə nəyin üstünə qonur həmişə? Ancaq izləyirlər ki,
bir dənə bu insan büdürəsin, bir dənə səhv buraxsın, ağzından nəsə səhv çıxsın, insan olur. Olmalıdır da bu. Bu insandır, bu Adəm övladıdır. Bunun ağzından çıxmalıdır səhv. Bu mexanizm deyil, qurubla proqramı ki, o proqramla işləyir. O dənizin içinə, Xəzər dənizin içinə bir stəkan, bir vedrə üzür istəyirəm, sidik töksəniz, bu Xəzər dənizi bulaşarmı? Rəngi dəyişər onu, heç vaxt mümkün deyil axı onu dəyişsin rəngi. Bu insanın əgər bu qədər savab işləri varsa, onun bir dənə o boyda xətası, onun savablarını hamısını yox etməyəcək. Amma sən gedirsən, ondan ilişirsən ki, mənim işim ondan, tək onun səhvini alın. Ona görə deyir, milçək kimi olma, ancaq pis şeylərin üstündə qoyur. Qəlbi sındırmağa nə var ki? Əsas odur ki, o qəlbi nə edəsən, özvə sevdirə biləsən o insanı, o insanı özvə bağlaya biləsən. Ən çətini budur. İki dənə, üç dənə kəlmə dedin, qəlbini sındırdın o insanı. Paxıllıq etməklə, dalıca danışmaqla. Hər bir şey. Abi, bu gənə də gəldi. Amma nasıl, niyə sual verilər? Ancaq elə bundan soruşurlar. Başqası yoxdur bir yəni soruşmağa. Ürəklə hep artdı. Əsdə, gənə də filan kəsin adını çəkirsin. Paxıllıq, bunlar varsa bilginlə ki, insan, vallahi edirəm, yenə də, o həmişə demişəm, deyirəm, insan özü paxıllıq eləyəndə də, qeybət eləyəndə də, təkəbbüllü eləyəndə də, riya eləyəndə də özü bilir ki, onu mən təkəbbüllü eləyirəm, paxıllıq eləyirəm, riya eləyirəm, hamısını özü bilir. Çünki bir nəfər gəlir Peyğəmbər s.ə.v. deyir ki, ya Rasulullah, mənə yaxşılıq haqqında xəbər ver, deyir ki, ged onun qəlbindən sor. Yaxşılıq elə bir şeydir ki, qəlb ona görə heç vaxt narahat olmur. Amma pis şey odur ki, qəlbində həmişə səni narahat eləyir, qoymur səni yatmağa. Haqqını kimisə haqqına girmisənsə, geyib evdə yata bilmirsən. İçəridən səni narahat edir ki, ged halallıq al ondan. Amma cəmaat sənə desə də ki, sən düz eləmirsən, problem yoxdur, amma sənin içində var, axı, qoymur səni. Çünki insan bilir, mən bunu Allah üçün etdim, yoxsa ki, riyayən etdim, yoxsa paxıllıq nə etdim. Ona görə də sən qiyamət günü Rəbbinin qarşısında durduğun zaman, sən Allah-u Teala'ya heç bir üzr bəhanə gətirə bilməyəcəksən. Paxıllıq isə elə bir sifətdir ki, Yusuf Əleyhisselamın 10 dənə qardaşı Yusuf atlar paxıllığa görə quyunun içinə. Amma halbuki deyirdilər ki, 10 dənə qardaşı olan insan heç vaxt əyilməz. Habil vurdu, Qabili öldürdü. İblis Adəmə səcdə etmədi paxıllığa görə. Paxıllıq elə belə bir sifət deyil, ha? Çox pis bir böyük günahların içərisindədir. Paxıllıq, alimlər deyir ki, Allahın qədərinə qarşı çıxmalıdır. Allah subhanahu taalanın qədərinə qarşı çıxmalıdır. Sən razı deyilsən ki, onda var, nə üçün onda var? O niyə görə ona verilib? Buna görə ürəyin partlayır. Amma mömin bu sifətlərdən nə etməlidir? Uzaq olmalıdır. Mömin paxıl olmaz. Qeybət edəndən, mamlıq edəndən, böhtən atan olmaz. Əksinə hər bir şey nə etməlidir? Araşdırmalıdır. Hər bir şey öyrənməlidir. Qardaşının elminə görə sevin. İrəli getdiyinə görə sevin. Mülk verdiyinə görə Allah Taala ona görə sevin. Buna görə sevmək lazım. Əksinə dua elə Allah Taala ki, Allah Taala ona ucaqsın, ona hər bir şey versin. Sən nə qədər dua eləyəcəksənsə, Allah Taala səni ucalacaq. O istədiyi Allah Taala sənə də verəcək. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, məzluma zülm etməyin, çünki məzlumun duası ilə Allah subhanahu taala arasında heç bir pərdə yoxdur. O dua o dəqiqə cavab veriləndir. Allah subhanahu taalaya dua edirəm ki, Allah taala bizləri Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə sımsıxı sarılan qullarından etsin. Dua edirəm ki, Allah taala bizlərin hər birini riyadan, mütəkəbbürlükdən qorusun. Dua edirəm ki, Allah Taala bizləri dünyada və axirətdə də möhkəm bir kəlimə olan Lə iləhə illallah kəlməsi sabit qədəm etsin və bizləri yalnız müsəlman olduğumuz halda bu dünyadan götürsün inşallah. Subhanak Allahumma və bihamdik əşhədu ən lə iləhə illə əntə əstəğfiruka və ətubu ilə. Allah sənə razı olsun.